عبد الفتاح السيسي رئيس جمهورية مصر العربية، وضيف مصر فخامة الرئيس إلهام علييف رئيس جمهورية أذربيجان. Misir Arap Respublikası'nın prezidenti Zat-ı Alleri Cenab Abdel Fattah el-Sisi ve Misir'in mühterem konağı Azerbaycan Respublikası'nın prezidenti Zat-ı Alleri Cenab İlham Aliyev. زيارة هامة لفخامة الرئيس إلهام علييف رئيس جمهورية أذربيجان إلى مصر تعكس مدى قوة وعمق العلاقات التاريخية الممتدة بين جمهورية مصر العربية وجمهورية أذربيجان على جميع المستويات، بما يسهم في تعزيز التعاون الثنائي بين البلدين لا سيما في المجالات الاقتصادية وزيادة الاستثمارات والتبادل التجاري. الآن نشهد معا مراسم التوقيع على عدد من مذكرات التفاهم المشتركة بين جمهورية مصر العربية وجمهورية أذربيجان. Bu Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin Misirə mühüm səfəridir və bu səfər Azərbaycan və Misir arasında tarixi münasibətlərin dərinliyinin təzahürüdür. Bu səfər qarşılıqlı maraq doğuran bir çox sahələrdə, xüsusilə də iqtisadiyyat, sərmayələrin və ticarət dövriyyəsinin artırılması kimi sahələrində inkişafına xidmət edəcəkdir. Xanımlar və cənablar, indi isə Azərbaycan və Misir arasında sənədlərin imzalanma mərasiminə başlayırıq. أولاً، مذكرة تفاهم للتعاون في مجالي الشباب والرياضة بين وزارة الشباب والرياضة بجمهورية مصر العربية ووزارة الشباب والرياضة بجمهورية أذربيجان، ويوقعها عن الجانب المصري السيد سامح شكري وزير الخارجية، ويوقعها عن الجانب الأذري السيد جيهون بايراموف وزير خارجية أذربيجان، فليتفضل. Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyi ilə Misir Ərəb Respublikasını Gənclər və İdman Nazirliyi arasında gənclər və idman sahələrində əməkdaşlıq haqqında anlaşma memorandumunu imzalayırlar. Azərbaycan tərəfindən Xarici İşlər Naziri Ceyhun Bayramov, Misir tərəfindən Xarici İşlər Naziri Sami Şükri. ثانياً، مذكرة تفاهم بشأن الصداقة والتعاون بين محافظة القاهرة بجمهورية مصر العربية والسلطة التنفيذية لمدينة باكو بجمهورية أذربيجان، يوقعها عن الجانب المصري السيد سامح شكري وزير الخارجية، ويوقعها عن الجانب الأذربيجاني الوزير جيهون بايراموف وزير خارجية أذربيجان. Azərbaycan Respublikasının Bakı Şəhər İcra Hakimiyyəti ilə Misir Ərəb Respublikasının Qahirə Qubernatorluğu arasında dostluq və əməkdaşlıq haqqında anlaşma memorandumu imzalayırlar. Azərbaycan tərəfindən Xarici İşlər Naziri Ceyhun Bayramov, Misir tərəfindən Xarici İşlər Naziri Sami Şükri. Thank you.
مذكرة تفاهم للتعاون في مجالي الكهرباء والطاقة المتجددة بين وزارة الكهرباء والطاقة المتجددة بجمهورية مصر العربية ووزارة الطاقة بجمهورية أذربيجان، يوقعها عن الجانب المصري السيد سامح شكري وزير الخارجية، ويوقعها من الجانب الأذربيجاني الوزير بارفيز شاهبازوف وزير الطاقة بجمهورية أذربيجان. Azerbaycan Respublikasının Energetika Nazirliği ile Misir Arab Respublikasının Elektrik ve Bərpa Olunan Enerji Nazirliği arasında elektrik ve bərpa olunan enerji sahələrində əməkdaşlıq haqqında anlaşma memorandumunu imzalayırlar. Azerbaycan tərəfindən Energetika Naziri Pərviz Şahbazov, Misir tərəfindən Xarici İşlər Naziri Sami Şükri. خطة العمل المشتركة للتعاون بين الهيئة العامة للاستثمار والمناطق الحرة بجمهورية مصر العربية ومؤسسة التصدير وتشجيع الاستثمار بجمهورية أذربيجان، يوقعها عن الجانب المصري السيد سامح شكري وزير الخارجية، ويوقعها عن الجانب الأذربيجاني الوزير ميكاييل جاباروف وزير الاقتصاد بجمهورية أذربيجان. Alkasının İxracın və İnvestisiyaların Təşviqi Agentliyi ilə Misir Ərəb Respublikasının Sərmayə və Azad Zonalar üzrə Baş Qurumu arasında 2024-2025-ci illər üzrə birgə fəaliyyət planını imzalayırlar. Azərbaycan tərəfindən İqtisadiyyat Naziri Mikayıl Cabbarov, Misir tərəfindən Xarici İşlər Naziri Sami Şükri. بروتوكول نوايا للتعاون بين وزارة البترول والثروة المعدنية بجمهورية مصر العربية ووزارة الاقتصاد بجمهورية أذربيجان، يوقعها عن الجانب المصري المهندس طارق الملا وزير البترول والثروة المعدنية، ويوقعها عن الجانب الأذربيجاني وزير الاقتصاد بجمهورية أذربيجان ميكاييل جاباروف. Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyi ilə Misir Ərəb Respublikasının Neft və Mineral Ehtiyatlar Nazirliyi arasında əməkdaşlıq haqqında niyyət protokolunu imzalayırlar. Azərbaycan tərəfindən İqtisadiyyat Naziri Mikayıl Cabbarov, Misir tərəfindən Neft və Mineral Ehtiyatlar Naziri Talik Əl-Ulla.
مذكرة تفاهم للتعاون في مجال تبادل الخبرات بين وزارة التعاون الدولي بجمهورية مصر العربية ووزارة الاقتصاد بجمهورية أذربيجان. توقعها عن الجانب المصري دكتور رانيا المشاط وزيرة التعاون الدولي، ويوقعها عن الجانب الأذربيجاني السيد ميكايل جاباروف وزير الاقتصاد بجمهورية أذربيجان. Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyi ilə Misir Ərəb Respublikasının Beynəlxalq Əməkdaşlıq Nazirliyi arasında təcrübə mübadiləsi haqqında anlaşma memorandumunu imzalayırlar. Azərbaycan tərəfindən İqtisadiyyat Naziri Mikhail Jabbarov, Misir tərəfindən Beynəlxalq Əməkdaşlıq Naziri Rania Mashaat. مذكرة تفاهم للتعاون في مجال تكنولوجيا المعلومات والاتصالات بين وزارة الاتصالات وتكنولوجيا المعلومات بجمهورية مصر العربية ووزارة التنمية الرقمية والنقل بجمهورية أذربيجان. يوقعها عن الجانب المصري المهندس عمرو طلعت وزير الاتصالات وتكنولوجيا المعلومات، ويوقعها عن الجانب الأذربيجاني السيد رشاد نابييف وزير التنمية الرقمية والنقل بجمهورية أذربيجان. فليتفضل. Azərbaycan Respublikasının Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi ilə Misir Ərəb Respublikasının Rabitə və İnformasiya Texnologiyaları Nazirliyi arasında informasiya və kommunikasiya texnologiyaları sahəsində əməkdaşlıq haqqında anlaşma memorandumunu imzalayırlar. Azərbaycan tərəfindən Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Rəşad Nəbiyev, Misir tərəfindən Rabitə və İnformasiya Texnologiyaları Naziri Amr Talat. شكرا لحضراتكم جميعا، شكرا فخامة الرئيس عبد الفتاح السيسي، شكرا ضيف مصر الرئيس إلهام علييف.